İctimai Siyasi Proseslər Beynəlxalq Araşdırmalar Mərkəzinin sədri Samir Adgözəliyə İstanbulda naməlum şəxslər tərəfindən hücum edilib. Muğan TV xəbər verir ki, bu barədə İspan fəalı Sima Babayeva sosial media hesabında yazıb. O bildirib ki, Samir Adgözəli hazırda Türkiyənin İstanbul şəhərindədir. Stat. Bir müddət əvvəl işləri və İspanın fəaliyyəti ilə bağlı qardaş ölkəyə getmişdi. Bir neçə gün əvvəl naməlum şəxslər tərəfindən qəfil hücuma məruz qalıb. Ona müxtəlif bədən xəsarətləri yetirilib, kəllə beyin travması alıb. Üzərindəki əşyalar həmçinin mobil telefon sındırılıb, yararsız hala düşüb. Bu səbəbə görə Samir müəllim bir neçə gündür demək olar ki, heç kimlə əlaqə saxlaya bilmir. Həkim nəzarətindədir, statın sonu. Sima Babayeva daha sonra şübhəlilər və yol xəritəsini açıqlayıb və qeyd edib ki, İspan sədrinin özü səhhəti qaydaya düşən kimi hadisə barədə ətraflı məlumat verəcək.